Sən var deyib ki, əmirdən muşmanı dəvuk oradan. Amma dəvuk oradan muşmanı. Vay ömrü versevet basayım ha, bu dersler kursaka, vay greçko versevet. Şu minci klasi, Allah xeyir versin, misi, Allah xeyir versin. Həmişə səmadi işıqlıq da bu, mərdum. Nə, davuşko ya, ne elçinin bu tur davuşko oydu. Aa, nariman iş bu tur. Kıdış rahmat da nariman ya. Şoka xəbər mə? Hə. Şoka. Amma nə düşmə? Bağın ya. Hacı Azad qazaqan. Ya, o zaman doktor, maladəs doktor. Şunları da doktor, beşə çay içdim amma halılı. Sağ olsun. Sağ olsun. Hədaçə vacib olursun. Elnuri Ürsəti var da şokolad ya. Ha, Elnur, sağ ol, Elnur.